Milli Məclisdə 10 deputat yeri boş olacaq. Belə ki, 64 saylı Sabirabad seçki dairəsinin deputatı Ramin Məmmədov dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri təyin edilib. Konstitusiyanın 89-cu maddəsinin 4-cü hissəsinə əsasən Milli Məclisin deputatı dövlət orqanlarında vəzifə tutduqda mandatından məhrum edilir. Eyni zamanda deputat özü imtina etdikdə də mandatından məhrum edilir. Beləliklə, Mərkəzi Seçki Komissiyası qeyd olunan əsasları nəzərə alıb, qanunvericiliyə uyğun olaraq Ramin Məmmədovun deputat səlahiyyətlərinə xitam verilməsi barədə qərar qəbul edəcək. Bununla da Milli Məclisdə 10 deputat yeri boş olacaq. Xatırladaq ki, keçən il Milli Məclisin deputatları Madər Musayev və Qənirə Paşayeva vəfat ediblər. Mərkəzi Seçki Komissiyasının 7 mart 2022-ci il tarixində keçirilən iclasında isə Şahin Seyidzadə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin idarə heyətinin sədri təyin edilməsi ilə bağlı deputat mandatına xitam verilib. Bundan başqa, Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən deputat Eldəniz Səlimov 3 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Konstitusiyanın 89-cu maddəsinə əsasən cinayət törətdikdə və məhkəmənin qanuni qüvvəyə minmiş hökmü olduqda Milli Məclisin deputatı mandatından məhrum edilir. Sumqayıt Apellyasiya Məhkəməsində hakim Məhəmmədəli Rızaevin sədrliyi ilə keçirilən prosesdə elan olunan qərar əsasən 1-ci instansiya məhkəməsinin hökmü dəyişdirilmədən qüvvədə saxlanılıb. Beləliklə Eldəniz Səlimovun Milli Məclisin deputatı mandatına xitam verilib. Həmçinin 3 il öncə Milli Məclisə 116 saylı Qəbələ seçki dairəsindən seçilən deputat Fəttah Heydərov da vəfat edib. Xatırladaq ki, 2020-ci ilin fevral ayında keçirilən Milli Məclisə növbədən kənar seçkilər zamanı Mərkəzi Seçki Komissiyası baş vermiş qanun pozuntularına görə 4 dairənin nəticələrini ləğv edib. Nəticəsi ləğv edilmiş dairələr 33 saylı Xətai 1-ci seçki dairəsi, 35 saylı Xətai 3-cü seçki dairəsi, 74 saylı Lənkəran kənd seçki dairəsi və 80 saylı İmişli Beyləqan seçki dairəsi olub.